Bu il yanvarın 1-dən uşaqların zərərli informasiyadan qorunması haqqında qanun qüvvəyə minib. Qafqaz İnfo xəbər verir ki, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin şöbə müdürü Elgün Səfərov aynaya uşaq hüquqlarının qorunmasına söykənən qanun tənzimləməsindən danışıb. Onun sözlərinə görə həmin qanun mexanizmləri hazırlanıb. Qanunda normalar qeyd olunsa da tənzimlənmə yox idi. Nazirlər Kabinetinin qərarı və təsdiqini gözləyirik. Bir neçə qurumla yanaşı biz də öz sənədlərimizi təqdim etmişik. Fevral ayından biz öz təlimlərimizə start veririk. Rəsmi təlimatları əldə etdikdən sonra konkret işlərə başlayacaq. Bəli, telekanallardakı verilişlərə qanundan çıxış edərkən tələblər qoya bilərik. Hətta onların bir dəfəlik yığışdırılması məsələsi də gündəmə gəlməlidir. Komitə rəsmisi əlavə edib ki, dəfələrlə rəsmi qurumun təkidi ilə daha çox tamaşaçının zərərini işləyən verilişlərin bağlanmasına nail olunub. Təəssüf ki, həmin verilişlər yeni adla başqa kanalda yayımlanmaqla davam edir. Bəzi məsələlər var ki, bizim səlahiyyətlərimiz daxilində deyil. Ona görə qeyd olunan qanunla bağlı təlimatlar təsdiqini tapdıqdan sonra bariyer ortadan qalxacaq və biz daha ciddi şəkildə tələblər qoya biləcəyik. Elgün Səfərov Tovuzda baş verən Nərmin Quliyeva cinayətinə də toxunub. Elə 70 uşağın meydinin dəhşətli formada ortaya çıxmasında məlum televerilişin rolu var. Bu veriliş əməliyyat axtarış prosesinə mane olub. Məhz o verilişdən sonra meyitin tapılması hər kəsdə təəssüf doğurdu. Hətta burada inzibati qaydada məsuliyyət də yarana bilər. Vurğulayım ki, tezliklə uşaq hüquqlarını pozan, zorakılıqla bağlı olan televerilişlərin, hər hansı informasiya xarakterli məhsullarla bağlı prosesə başlanacaq. Səbəbkarların məsuliyyətə cəlb olunması üçün ciddi tədbirlər görəcəyik. Komitə Nərminin itməsi ilə bağlı xəbərin ardından dərhal fəaliyyətlə başlayıb. Nərmin noyabrın 20-də yoxa çıxdı. Səhəri Tovuz rayonunda monitorinq komissiyamız işləməyə başladı. Amma biz araşdırma bitməmiş öz işimizi görə bilmirik. Qeyd etməliyəm ki, həmin ailədə hazırda başqa uşaq da var. O uşağın təhlükəsizliyi və psixoloji vəziyyəti üçün bir müddət ailədən alınması məsələsi də gündəmdədir. Təəssüf ki, baş verən cinayət çoxunda suallar doğulur. Ortada məsuliyyətsizlik, səhlənkarlıq var, deyə komitə rəsmisi vurğulayıb. Xatırladaq ki, Xəzər televiziyasında efirə gedən Səni Axtaran verilişində Nərmin Quliyeva ilə bağlı bir sıra süzeytlər yayınlanıb. Həmin verilişlərdən birində itkin qızın anası heç olmasa övladımın ölüsünü verin müraciətini edib. Daha sonra 10 yaşlı qızın yandırılmış meyiti aşkarlanıb.